Deməli, son günlər Bakıda baş verən hadisələr, rayonlarımızda baş verən, indi bunu təbii fəlakət də adlandırırlar, amma hər bir halda mənə elə gəlir ki, biz hər bir şeyə hazır olmalıydıq Bakı şəhərində otura-otura və gördüyümüz mənzərə dəhşətliydi, belə deyək. Və biz beynəlxalq tədbirlər ərəfəsindəyik. Pənah bəy, necə düşünürsünüz? Biz bu cür tədbirlərə hazırıqmı? Və elə təsəvvür eləyin ki, COP29-a bir gün qalıb və bu hadisə baş verir. Nə gözləyirdiniz? Məsələni mən biraz fərqli qoyardım. Deyək ki, bizdə ümumiyyətlə beynəlxalq tədbirlər olmur və ya olmayacaq. Bəli. Və bizim insanımızın və başda yaşayan da bəziləri 5 milyon deyir, amma 3 milyon yarıma ümumiyyətlə mübahisələndirilmir. Yaşayan əhalini, sonra bu demək, hadisə zamanı, yağıntılar zamanı ciddi zərər görmüş, hətta həyatlarını itirmiş vətəndaşlarımızın maraq və mənafeyi öncülük budur. Və heç bir garantiya, təminat yoxdur ki, növbəti bir qədər intensiv yağış daha böyük fəlakətlərə demək səbəb olmayacaq. Çünki hər dəfə bu hadisələr olur, kosmetik hansısa bir tədbirlər görülür. Və sonra da demək, yeni, sanki biz yeni fəlakəti gözləyirik. Əlbəttə ki, ümumiyyətlə, mən hətta birinci dəfə demişəm ki, Bakıda, məsələn, bu tıxac problemidir, nəqliyyat problemidir. İndi bu su kanalizasiya məsələsində bir daha üzə çıxdı bu dəhşətli bir vəziyyət. Bu, az qala milli təhlükəsizlik məsələsi dərəcəsindən qalxıb. Çünki, bir daha təşəkkürəm, çünki bu qədər ölkə əhalisinin demək olar ki, yarısı Bakıdadır. Və ölkənin taleyi Bakıda xeyri dərəcədə həll olur. Amma demək ki, bu məsələlər hər il demək olar ki, aşkara çıxır, üzə çıxır və bunun səbəbləri də göstərilir əslində. Bu plansız tikintilərdir sonra və hamısında başında bir sikil xarruçadır. Mən xatırlayıram hələ 2000-ci illərin əvvəllərində Azərbaycanda neftdən sonra ən böyük investisiya Bakı şəhərinin bu su kanalizasiya sisteminin yenidən qurulmasına ayrılan investisiya idi, təxminən söhbət 9 milyard dollarlıq investisiyadan gedir. Bilirsiniz, çox böyük bir məbləğdir bu, şəhər tikintisinə bərabər bir məbləğ idi və bunun doğru düzgün xərclənməsi və o işlərin görülməsi prinsip etibarilə bu cür halların heç bir halda olmamasına təminat olmalıdır. Amma hamı bilir bunu və burada heç bir gizli bir məsələ də yoxdur ki, əsas bu problemlərin əsas o bəlası olan korrupsiya məsələsi, ayrılan pulların təyinata görə xərclənməməsi, 30-40% cəmsi demək bu cür investisiyaların real təyinatına görə xərclənməsi barədə məncə Azərbaycan vətəndaşında artıq aksioma halını almış və xüsus təhqiqata ehtiyacı olmayan bir inam var ki, qalan hissəsi isə demək bu və digər dərəcədə mənimsənilib xarici banklara, xarici ölkələrdəki müəyyən daşınmaz əmlakı və s. sərf olur. Və mən bir daha xatırladıram, bu 9 milyard və sonra da hər il buna xeyli dərəcədə vəsait ayrılmaqda davam edibdir. Bu vəsaitin bir təhqiqatı aparılıbmı? Bax, bu halların yaranması üçün hansı iş görülüb? Dünənləri Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov dedi ki, nöqsanlar olsa biz araşdıracağıq. Nöqsanlar olsa onun demək günahkarlarının, təqsirkarlarının da məsuliyyətə yəqin ki, demək cəlb edəcək. Baxaq görək, mən dünən yenə mətbuatda rast gəldim ki, məlumdur ki, həmin o məlum iki nəfərin demək həlak olduğu, boğulduğu o demək sabunçudakı keçidi o tuneli kim tikib və onun hansısa oğlunun adına bir neçə 10 milyonluq Avropadakı əmlakın olmasından barədə məlumat getmişdik dünənki mətbuatda. Demək, özlə bu hansısa bir sosial şəbəkədə bir daha təkrar edilən hüquqi şəxs olan və yazdığı informasiya görə məsuliyyət daşıyan demək, söhbət kim belə qurumundan söhbət gedirdi. Baxaq görə günən hər halda daha çox günəndən bəri tsunami ilə müqayisə eləməyə başlayıblar ki, məsələn, olur da başqa ölkələrdə də misal gətirirlər ki, demək, nə qədər insan həlak olur və s. O baxımdan da bir daha təkrar edirəm, əsas məsələ yenə gəlib idarəçiyə gəlib çıxır, korrupsiya məsələsinə gəlib çıxır, korrupsiya görə cəzanın olmamasına səbəb olur. Çünki bu, uşaqdan yuxarı, büyük təpiyə qədər gedib çıxan bir
korrupsiya piramidasının olduğu açıq-aşkar görünür. Elə təsadüfən deyil de, dünənləri bu cür işlərdə kifayət qədər əsas o dövlətin informasiya mənbəyi olmalı olan Milli Təhlükəsizlik, keçmiş Milli Təhlükəsizlik Nazirinin İspaniyada 100 milyonlarla euroluq bir məhkəmə skandalından danışılmağa başlamışdı. Hələ bu idarənin, dövlətin nəzarət orqanının bu məsələlər barədə dövlət başçısına və digər başqa deyək ki, demək aidi orqanlara məlumat verməli olan bir idarənin mənimsənilməsindən söhbət gəlir. Bu cür məsələlərdən əlbəttə toplanmış həmin demək vəsaitlərdir. O baxımdan da bir daha təkrar edilən məsələ yenə söhbət bir yalnız bir tuneldən getmir. Bu belə bir tunel hər yerdə idarəçiliyin ən müxtəlif sahələrində hal-hazırda yaranıbdır və bu cür fəlakətlər istər geopolitik olsun, istər bu cür təbii yağışla bağlı yeri gəlmişkən bu təbii fəlakətdir bu öz yerində. Amma mən Bakıda bundan da biz mən 75-ci ildə tələbə dövründən saysaq Bakıda yaşayıram. Bundan da intensiv biz yağışları görmüşük və bu heç də onun o demək deyil ki, bir qədər yağış yağan kimi dərhal tunellər və s. dolmalıdır. Mənə məlumat verdilər, yəni orada yaşayan bizim qohumlar, tanışlar var. Yeni yasamalda bütün kanalizasiyalar dərhal bir saatdan sonra artıq dolub daşıb ətrafı basmışdır. Niyə? Ona görə ki, lazımlı diametrlərdə demək ki, o kanalizasiya boruları salınmayıbdır, axıntı təmin olunmur. Bu və ya digər yeni tikilən, bu özü plansız əksəriyyəti tikilən çox mərtəbəli yaşayış binaları, yeni kanalizasiya demək, sistemləri çəkilməsi əvəzində köhnə o aralıq borulara demək qoşulur ki, onların da bunu axıtma imkanları yoxdur, yəni o ona hesablanmayıbdır. Niyə buna bəs təhvil verilib, imkan yaradılır? Yenə də söhbət gedib korrupsiya bir daha təşkil edəm, gedib çıxır. Ondan əlbəttə ki, belə bir fəlakətin bir daha, bilirsiniz, bir məşhur bir deyim də var. Bəzən bu indi adamlara xəbərdarlıqdır da hər dəfə bu tipli hadisələr olur, amma bir gün, iki gün, üç gün danışılır, yenə də o köhnə aman köhnə daş. Ümumiyyətlə, Eldar Əzizovun bir maraqlı bir ifadəsi oldu. Dedi ki, normadan artıq yağış düşüb. Mən başa düşə bilmirəm, Pənah bəy, bəlkə siz izah edəsiniz. Normanı kim müəyyənləşdirir? Əvvəla bir daha təkrar edirəm. Yağış yağmağına yağdı. Kifayət qədər də yağış yağdı. Amma benim xüsusi olaraq Bakıda o cümlədən müşahidə elədiyimiz belə bir yağış olmuyor. Bax, indi Bakını qoyaq bir tərəfə. Yəqin ki, bu Hacıqabılda gördünüz, Hacıqabılda su basın, sel basın. Yaxşı, bu həmişə bir neçə yerdən bir, bu tipli yağış olur və bu Hacıqabılın arxasındakı dağlardan da sel suları gəlir. Yüz illərdir ki, o sel sularının axdığı müəyyən yarğanlar olur, arxlar olur, təbii və yaxud sonradan yaradılmış. Bunların axıb getdiyi yer olur, bu Hacıqabılı görür. İndi bunların hamısı kəsilibdir, doldurulubdur, orada əkin işlər aparılıbdır dağların yamaclarında. Bu su axan, sel sularının axdığı yerlər sanki sel olmayacaq deyə doldurulubdur və yaxud yenə rüşvət və korrupsiya hesabına, plansız tikililər hesabına yenə korrupsiyaya görə plansız tikili məsələsində demək olur. Onun yolları kəsilibdir. Təmizlənməsi davam edir. İndi bu il, gələn il, o bir il bu məsələlərin kardinal həlli bir daha təkrar edilən olmasa, şübhəsiz ki, bu artmaqda davam edəcək. Eynən bu Bakının taz məsələsi üçün. Bilirsiniz, biz dəfələrlə demişik ki, bu artıq bu Eldar Əzizovluq bir iş yoxdur burada. İndi Eldar Əzizov məsuliyyət daşıyır, Neçiyyədə Bakının icra başçısıdır və şübhəsiz ki, bu məsələyə birinci elə özü cavab verməlidir. Amma Eldar Əzizov getdi, bir başqası gəldi. Bu məsələ üzrə, ölkə üzrə, Respublika üzrə, demək, biz hətta siyasi qərar, mən bir neçə demişəm çıxışlarımda bunu ki, bu siyasi qərar tələb edən bir artıq problemə çevrilir. Baxın, dediyimiz sanki o kommunal xidmətlə bağlı olan məsələlər. Bir daha təkrar edirəm, istər su problemi, istər kanalizasiya məsələsi Bakıda və digər başqa bizim yaşayış məntəqələrində və plansız tikinti məsələsi, tıxac məsələsi və ilaxır və s. və bu çox ciddi. Və indi bizim neft pullarının, neftdən, qazdan gələn pulların da yaxşı vaxtında bu məsələlər həll edilmədi. Və tunelə düşdü necə deyərlər bu proseslər, bu gördüyümüz tunellər kimi və bir balacada bir hansısa bir problem olan kimi, fəlakət baş verən kimi, sarsında baş verən kimi dolur o tunellərdir. Hər şey dolur, söhbət etsə sel sularından, yağış sularından getmir. Və o baxımdan da bir daha təkrar edirəm, əlbəttə ki, bu
ciddi bir təhqiqat əvvəla tələb edir. Bu məsələləri ört bastır eləməklə deyil. Biz sözün həqiqi mənasında o kanalizasiya ən gözəl bir ört bastır var. Yoldan da, yol açılması görünür. Yerin üzündədir bir əsası. Bastırıblar, necə deyirlər, cinayətləri bu torpağın altına. Təbiət ya Cənab-ı Allah bunları üzə çıxardır və bu istiqamətdə də iş görülməməkli davam edir. O baxımdan Bakı şəhərinin xüsusən bir daha təşəkkürləm. Bakı şəhərinin əlbəttə ayrıca əlahiddə bir problemi, fərqli bir problemdir və nə qədər ki Bakının idarəçiliyi ciddi bir şəkildə demək ki, bir idarəçilik struktur dəyişiklikləri aparılmayıbdır. Bakıda seçkili hakimiyyət yoxdur. Bakıda bələdiyyə yoxdur, böyük şəhər bələdiyyəsi yoxdur. Ümumiyyətlə, mən bilmirəm, dünyanın hansı normal ölkəsində, məsələn, Bakı kimi şəhərdə böyük şəhər bələdiyyəsi yoxdur. Bu ayrı-ayrı qəsəbələrə və s. paylanmış bələdiyyələr isə tamamilə formal heç bir rolu olmayan qurumlardan, təsisatlardan ibarətdir və əlbəttə ki, yenə gəlib çıxır, bax, bu dediyimiz bir məsələyə. Niyə Azərbaycanda və özəlliklə Bakı şəhərində böyük bələdiyyə yaradılmır. Hələ bir mer də deyirlər. Halbuki biz ki, mer hər yerdə seçkili olur və əlbəttə ki, bu son seçkilərdəki kimi seçki olacaqsa, onun da bir əhəmiyyət olmayacaq. Yenə təyinatla necə deyirlər, bu məsələ olacaqsa və bu problem bu şəkildə qalmada davam edəcək. Bir də təkrar edirəm, bu yağış və onun fəsadı və o fəsadın artıq nəticəsi açıq şəkildə ölkədəki problemlərin hansı dərəcədə dərinləşdiyini və dərinləşməkdə davam elədiyini göstərdi. Bir həyəcan təbliği növbətdə və çalındı. İndi Allah bu həlak olanlara rəhmət eləsin. Onların da indi görək qanın batıracaqlar, batırmayacaqlar. Hər adı bir məsuliyyət daşınmalı məsələyə görə də. Və bir daha təşkil edirəm, hər bir vətəndaşımız bu məsələlərin üzərində düşünməlidir. Xüsusən Bakı sakinləri bu məsələlərin üzərində düşünməlidir, mövqeləri müəyyənləşdirməlidir. Buyurun. Ümumiyyətlə, Pənah bəy, mən xatırlayıram bu neft müqavilələri bağlayan zaman, mən xatırlayıram onu, çünki həmin danışıqlarda mən də iştirak etmişəm, jurnalist olaraq. Siemens şirkəti gəlmişdi, bildirdi ki, ümumiyyətlə, neftlə bağlı bu cür yəni müqavilələr bağlanandan sonra ölkələrdə tikinti bumu başlayır və bu tikinti bumu başlamamışdan əvvəl ilk növbədə kanalizasiya xətlərini çəkmək lazımdır. Və bilirsinizmi, biz sonradan mənim bir iqtisadi verilişim var idi, ona görə də bu məsələ ilə maraqlanırdım və bildirdilər ki, təxminən o vaxt çox böyük rəqəm idi bu rəqəm, 1 milyon dollara yaxın şapka deyirdilər, rüşvət istəyiblər ki, həmin şirkətdən siz verin, biz sizin layihəni həyata keçirək. Və həmin vaxtı böyük bir korrupsiyanın, böyük bir rüşvətin olduğu göz qarşısındaydı. Və həqiqətən də böyük tikinti bumu başladı, böyük binalar tikildi və köhnə sovet sistemindən qalmış kanalizasiya xətlərinin üzərində. Və onun da bugünkü nəticəsi budur. İndi mən bayaqları sizə deyirəm ki, normanı. Deyir ki, normadan artıq yağış yağıbdır və bizim tamaşaçılarımız bildirirlər ki, normadan artıq yağış yoxdur, normadan artıq yeyinti var, normadan artıq korrupsiya var. Ona görə də bugün biz onun fəsadları ilə qarşılaşdıq. Ümumiyyətlə, deyirlər ki, danışıqlar gedəcək Pənah bəy, deyirlər ki, Fövqəladə Hallar Naziri gəldi, axşam yığılacaq, bütün müvafiq nazirliklər, bu məsələ ilə tanış olacaq, yenə araşdıracaq. Yəni, yenidən nəyi düzəldəcəklər? Görünürmü bu? Yox, yenidən düzəldəcəklər heç bir artıq təminat da yoxdur. Bir inam da qalmayıb ki, bir daha təşkil edirəm. Bu sahədə hansısa bir fundamental, fərqli bir məsələ olacaq. Çünki indi əvvəla o qeyd edilən kimi tikilib, qutarıb, yollar çəkilib, tünellər çəkilib, bunların söküntüsünə də bir o qədər vəsait lazım. İkincisi, vəsait yoxdur. Qarabağın bərpasına vəsait problemi, gərginliyi yaranıbdır. Bu son günlər bilirsiniz, pensiyaların ödənilməsində, təqaüdlərin ödənilməsində gərginlik yaranıbdır. Azərbaycana qarşı bilirsiniz ki, çox ciddi təzyiqlər var və bunların biri də Azərbaycana qarşı maliyyə xarakterli təzyiqlərdir. Yəni, demək, müəyyən kreditlərin, borçların verilməsinə qarşı çıxışlardır. O baxımdan sözün doğrusu elə bir xüsusi bir ciddi bir inam təəssüflə bunu qeyd eləmək lazım gəlir. Çünki deyib, bədbəxtliyə sevinmək lazım deyil.
fəsadının və bunun əziyyətini də bütün vətəndaşlar içərisində bizlər də hər birimiz olmaqla və yaxın dövrdə də bizdən sonra da bizim nəsillər çəkəcək. Amma bir daha təkrar edirəm. Bunun bu vəziyyətin indi necə olması və səbəblərini araşdırmaq lazımdır ki, bunun təqsirkarları hökumət olmaqlar tövbəkdə. Buna cavab verir. Və konkret həm fərdi, həm də demək, dövlət səviyyəsində, orqanlar səviyyəsində məsuliyyət daşıyanlar cəzası olsun. Bunun biri bu. Ki, bu təkrarlanmasın. Amma bu kimlərisə cəzalandırmaqla da bu vəziyyət problem aradan qalxmayacaq. O baxımdan da mən bir daha bunu təkrar edirəm. Bu çox ciddi bir siyasi səviyyədə, ən yüksək siyasi səviyyədə müzakirə olması bir məsələdir və bu barədə perspektiv xarakterli, uzun müddətli proqramların olmasına ehtiyac var. İndi bilirsiniz, bax, məsələn, deyək ki, bizim hamımız xatırlayırıq. Hamımız olması haqqında söz-söhbət getdik, sonra bir nəticəsi olmadı. Və yaxud bu kanalizasiyada 9 milyard olasın. Mən xatırlayıram, 2000-ci illərin əvvəllərində burada 9 milyard dolların xərcləməsindən söhbət gedirdi. Elə bastırdılar, torpağın altında qaldı. Bax, indi o deyilən kimi də həmin o üzə çıxır sanki. O bütün qiyamət günündə ki, müəyyən dini inanclara görə ki, yerdən və göydən yağan və yerdən çıxan sular nəticəsində bütün insanların günahları da necə deyirlər, özləri ilə birlikdə qalxıb duracaq. Bu yağış, bax, bu həmin onu o torpağın altına basıldığı deyilən o korrupsiya cinayətlərini üzə çıxartır, növbəti dəfə göstərir. Amma bir qərara ehtiyac var və real qərara ehtiyac var və məncə bunu həyata keçirdən bir dəyişikliklərə ehtiyac var. Yəni, Bakı şəhərində və digər başqa yerlərdə yerli özünüdarə adlanan qurum həqiqətən təsbit olunmayacaqsa, o rəqabətli bir şəkildə bu vəsaitlərin yeyilməsinə, onun korrupsiya nəticəsində mənimsənilməsinin qarşısını alan mexanizmlər olmayacaqsa və indiki idarəçilik qalacaqsa bu şəkildə. Yəni, bunun mənim fikrimcə hansısa bir həllinin də olacağına inanmaq çətindir. Danışılacaq bir neçə müddət və növbəti yarışa qədər və yaxud növbəti başqa bir təbii hansısa bir hadisəyə qədər yenidən başqa temalarla, başqa mövzularla əvəz olunacaq. Ona görə də mən təsadüfən demədim. Hər bir vətəndaş indi o vəzifədədir, vəzifədə deyil, müxalifətdədir, iqtidardadır. Ya ümumiyyətlə, siyasətdə var ya yoxdur, maraqlanır, maraqlanmır. Öz mövqeyini bu məsələdə müəyyənləşdirməlidir. Pənah bəy, bir